Əl-Bəqərə surəsi 23. Əuzu billahi minəş-şeytanir-racim. Və qalu lən yədxuləl-cənnətə illə mən kənə hudənə və nəsara. Tilkə əməniyyuhum qul hətu burhənəkum in kuntum sadiqin. Dedilər, cənnətə yahudilərdən və xaçpərəslərdən başqası girməyəcək, bu ancaq onların xülyalarıdır. Onlara söylə, əgər doğru deyirsinizsə dəlinizi gətirin. Bələ mən əsləmə və cəhu lilləhi və huvə muhsinun fələhu əcruh. Fələhu əcruhu əndə rabbihi və lə xavfun aleyhim və lə hum yəhsənun. Əksinə, yaxşı işlər görüb özlərini Allaha təslim edənlərin Rəbbi yanında mükafatı vardır. Onların heç bir qorxusu yoxdur və onlar qəm-qüssə görməzlər. Və qalətin yəhudu ləysətin nəsara alə şeyin və qalətin nəsara ləysətin yəhudu alə şeyin və qalətin nəsara ləysətin yəhudu alə şeyin və hum yətlunəl kitəb. Kədəlikə qaləl-ləzinə lə yələmunə mislə qavlihim. Fəllahu yəhkumu beynəhum yəvməl qiyaməti fīmə kənu. Fəllahu yəhkumu beynəhum yəvməl qiyaməti fīmə kənu fīhi yəxtəlifun. Yahudilər dedilər, xaçpərəslər bir şeyə istinad etmirlər. Xaçpərəslər dedilər, yahudilər bir şeyə istinad etmirlər, söylədilər. Halbuki onların hər ikisi kitab oxuyur. Bilməyənlər də onlar kimi danışırlar. Allah onların aralarındakı bu ixtilafın hökmünü qiyamət günü verəcəkdir. وَمَنْ أَظْلَمُ مِمَّنْ مَنَعَ مَسَاجِدَ اللَّهِ أَنْ يُذْكَرَ فِيهَا اسْمُهُ وَسَعَى فِي خَرَابِهَا أُولَئِكَ مَا كَانَ لَهُمْ أَنْ يَدْخُلُوهَا إِلَّا خَائِفِينَ Ləhum fid-dunya xizyun və ləhum fil-əxirəti əzəbun azim. Allahın məscidlərdən onun adının çəkilməsinə maneçilik törədənlərdən və onların xarab edilməsinə çalışanlardan daha zalim kim ola bilər? Halbuki onlar oraya ancaq qorxa-qorxa girməli idilər. Onları dünyada rüsvayçılıq, Ahirətdə isə böyük əzab gözləyir. Walillahil məşriq vəl məğrib fəaynəmə tuvəllu fəthəmmə vəchullah İnnəllaha vəsiun alim. Şərq də, qərb də Allahındır. Hansı tərəfə yönəlsəniz, Allah oradadır. Şübhəsiz ki, Allah genişdir, biləndir.